hər kəs maraqlanır. Niyamətdin müəllim özünü necə hiss eləyir? O qədər ürəyim ağrıyıb ki, bu sənətdir. Röya müğənni dedi, Niyamətdin müəllim, atan qoyur mənim adımı, Röya Asamın adını qoyur. Deyirlər, yaxşı maşını sürürsünüz. Öyle bütük. Gəl görüşəydik. Qulaq asırdım Boniyemə, Abbiya. Yəqin ki, bir xeyli tənqid olunmuşsunuz. Unut məlim, unut daha. Niyamətli məlim, mahnı arxivdə qalsın deyə nə etmək lazım idi? Mən musiqi sabadım yoxdur. Salam, hər vaxtınız xeyir olsun. Bazar günündəyik, Xəzərə baxırsınız. Demək ki, söhbət yenə musiqidən gedir. Hər sahənin ilki, hər sahənin novatoru olmağı arzuluyur həmin sahənin sənətkarı. Amma ən çox tənqid olunanlar da elə ilklər olur. Ən çox linç olunanlar da elə novatorlar olur. Baxmayaraq ki, bütün özündən sonraki gələn nəsillərə bir əmanət ötürür. Ona bənzəməyə çalışırlar. Onun, əgər musiqidən danışırıqsa, ifa etdiyi musiqini bəzən təqlid, bəzən təkrar etməyə çalışırlar. Amma nə deyirlər desinlər, ilklər elə ilk olaraq da qalır. Əlbəttə ki, söhbət musiqi sərəflarından gedir. Bugün biz Respublikamızın xalq artisti, Şöhrət Ordenli, milli estrada janrının yaradıcısı hesab olunan Niyamətdin Musayevlə musiqidən danışacaq.
Bu əfsanəvi mahnı olmadan başlaya bilməzdik. Nəmətli mənim, xoş gəlmişsiniz. Çox sağ olun. Necəsiz? Əhval ruhiyyəniz necədir? Yaxşı, şükürlər. Bizi izləyənlər, hər kəs maraqlanır Niyamətdin müəllim özünü necə hiss eləyir? Hamını, belə deyim, narahat eləyən bir çoxlarının artıq keçirdiyi bu COVID-dən sonra vəziyyətimiz necədir? Mən özüm də çox nigaran idim sizdən açığı. Çünki eşidirdik, bilirdik, hamımız narahat olurduq. İndi vəziyyətiniz nə yerdədir? O xəstəliyə tutuldum. Həkimlərimizə, mən onlara bir daha sağ ol deyirəm. Dövlətimizə mən təşəkkürümü bildirirəm. İnanırsan, mənə dünyanın hər yerindən zəng eləyən, tanımadığım insanlara mən təşəkkürümü bildirirəm. Deməli, 21 gün mən yatdım. İndi yavaş-yavaş düzəldirəm daha da. 11 təsadları var. Təbii ki. Hə, tədricən onlar da uzaqlaşır. İndi yaxşıdır. Həkim məsləhətinə riayət eləyənsizmi, düzgün həyat tərzi? Belə başa düşürəm ki, siz sağlam həyat tərzinə üstünlük verirsiniz. İdmanla məşğul olursunuz, qidalanmanıza deyəsən fikir verirsiniz, eləmi? Əlbəttə, gecikdirmədim mən o xəstəliyə tutulana sonra. Sağ olsun, balalarım mənə tez kürəkənin balalarım apardılar mənə. Sağ olsun. Müayənə elədilər. Sağ olsunlar, valla. Hə, dedilər, yox, mütləsən yatmalısan. Yaxşı baxırlar sizə övladlarınız. Çox, çox dedicə. Gəlinim də, evlatlarım da, nəvələrim görəndə bilmirlər nə eləsin. Onlara mahnı bəstələmişsiniz heç niyə? Yox, adlarına mahnı bəstələməmişəm, ancaq bir dənə Röyanın adına mahnı var qızım. Sizdə Röya asamırı yaranıb, ondan sonra Röya gəlib dünya. İnsanlar da nə qədər Röya adını qoydular qızlarına. Sənə bu Röya müğənni dedi, Nəmətli müəllim, atam qoyub mənim adımı Röya Asamın adını qoyub. Asam Röya yaranandan sonra adlar qoyuldu. Röya da qoyuldu. Baxın, bir mahnı böyük bir, belə deyək də, ad nəslinin formalaşmasına gətirib çıxardır. Yeri gəlmişkən, mən salamlayıram. Bu əfsanəvi ansamblin bütün üzvlərini bugün bizlə bərabərsiniz, xoş gəlməsiniz. Və elə bəri başdan qeyd edəyim ki, bugün Niyamətdin müəllimi müşahidə eləyəcək bu ansamblin heyətində. Ansamblin bədii rəhbəri Rasim Hüseynov var, ikinci piyanoda Avtandil Tofiqoğludur, zərb alətlərində Cabir Hüseynovdur, saz ifaçımız Elgün Elşadoğludur və ritm seksiyasında da Nicat Vəliyevdir. Bir daha salamlayıram, çox sağ olun. Bəri başdan təşəkkür edirəm ki, bizi Niyamətdin Musayevin musiqi dünyasına bir səyahətə siz aparacaqsınız. Sizin müşahidətinizlə bu səyahət başlayacaq, əlbəttə ki, sənətkarımızın öz səsi ilə, öz ifaları ilə. Niyamətdin müəllim, 43 ildir hə, bu ansamblinlə, bu adla yol gəlir. 78-ci ildə, bəli. Ansambl vardı, o da ki, deməli, estrada vardı, amma saksafon, turba, onların özünə də uyğun nəğmələr o vaxt yazılırdı. Yeni alətlərin meydana gəlməsi, o sintezatorların səslənməsi, xalq çalğı alətlərimizdə instrumentlərin qovuşması bir yeni bir səs yarandı. Zərb aləti vardı, amma o diskotek ritmi alınmırdı onlar. Yəni, mən artıq onları gətirdim. İndiki nə qədər ki, gənclər ki, oxuyur, səslənmələr, yazmalar var. Bax, bu səslənmələrdədir. Həm bu səslənmə xalq mahnılarına da uyğunlaşır. Həm müasir mahnılara da, həm klasik musiqilərə də. Yəni, bu janrı səslənməsi. Əlbəttə, o vaxtı mən qulaq asırdım Boniyemə, Abbiya, Ləbiyona, Bitlislərə, dünya simfonik orkestrlərinə qulaq asırdım. Hətta replərə qulaq asırdım və düşünürdüm ki, mən muğam ifaçısı olmuşam. Sırf mən muğam oxumuşam. Zabı Seqət dəstgahım var mən fondda. O vaxtı mən Əhsən Dadaşov idi, Allah rəhmət eləsin. Həbib Bayramov idi, Əli Ağa Qulev idi, Hacı Məmmədov idi. Onların asamla ifa edirdim. Özər də mən çox sevirdilər, istəyirdilər. Və qeyimlər düşündüm. Qeyimlər ki, mən nə qeyimi yaradım. Mən akkostümləri, ilk akkostümlər burada Markuşka vardı. Qara köynəklə, ya ak köynəklə o kostümlər qeyinirdi. O Markuşkada ya qırmızı, ya ax köynək alsın gelində ona bir harmoniya yaransın deyə bənə.
Bir muğam ifaçısı üçün belə deyim də, pisniyarı, stiləgi üslubunda bir ansambl yaradıb onları elə geyindirmək çox cəsarətli idi dövrü üçün. Çox dedikcə. Məndən sonra yarandı Yalla Özbəkistanda. Farrux Zakirovun. Bəli, bəli. Məndən sonra yarandı Türkmenistanda Günəş. O milli geyimləri də mən gətirdim. Həm müasir Avropa geyimləri, Akkasiyum da milli xalatla. Onlar da mən gətirdim. Amma yəqin ki, bir xeyli tənqid olunmuşsunuz vaxtında. Əlbəttə ki, yeniliyi qəbul edən hamı o dərəcədə düşünmür. Mən Röya Manısın 78-ci ildə yazmışam. Sözləri mənim dostum, çox gözəl, xalqımızın gözəl şairi Yusuf Nəğməkarın. Ona dedim ki, Yusuf, bir Röya yaz, mən buna nəğmə yazacağım, alsam bunun adını qoyacağım. Mən az konsertin də yaranması məni saxladılar Filarmoniyada. İldirim Nəzirovic vardı. Bəli. Dedi, qal. Çünki konsertlər verirdim, oradan maaş alırlardı, kapella, sonra rəqs qrupu özadı. Hər ayın axırı 2 konsert, 3 konsert verdim. Müğənni 5-6 aydan bir konsert verər. Mən hər ay konsert verirdim, hər ayda insan əlindən yer yox idi. Alsamından yarananda Bəxtiyar Vahabzadə sözlərinə yazdım, kölyəm qədər. Bəs nəğmə olub gecələr? O sorarlar yaralım. İndi onu oxusaq olar. Olar, hə. Buyurun. Aparaydım seni ben, nağılları dünyasına. Aparaydım seni ben.
Nəhmətli müəllim, siz uzun müddət özünüz müəllifi olduğunuz mahnıların sizə aid olduğunu deməmişsiniz, ya deyə bilməmişsiniz, ya qəbul etmir, ya da icazə verməyiblər. Allah xanım, çox çətin idi. Çünki mən adi bir gənc oxuyanıdım. Mənim 74-cü ildən sonra baxmayaraq tanındım, sevildim. Amma yenə də o imkanlar yaranmırdı. Sonraki müasir devirdə səs yazmalar əmələ gəldi. Ondan sonra səs yazmalar oldu. O mahnılar ki vardı, canlı oxuyurdum. Canlı da bir dəfə olurdu və sələm da onu saxlamırlardı arxivdə. Pozdurub çıxıb gedirdi. Amma indi o... İstəmirəm o sözü təkrarlayayım, amma onların fikrincə müvəqqəti idi o mahnılar, belə deyək. Müvəqqəti mahnılar gör dövrümüzə qədər neçə il keçib artıq üstündən, elə bir dəfə oxunan. Çox gözəl ələqələndirdiniz bizim dildə müvəqqəti. Amma tarix başqa bir göstərir. Həqiqətən müvəqqəti gəldin, oxudun, qutardın. Arxivdə qalsın, saxlasınlar, bir də versin, elə şey yox. Nəhmətli müəllim, mahnı arxivdə qalsın deyə nə etmək lazım idi? Nə etmək lazım idi ki, o Nəhmətli Musayevin mahnısı adı ilə arxivə yazılsın? Əvvələ o Nəhmətli Musayevin vaxtı o vaxtı eləməzdilər. Desin, niyə? Bəstəkar gərək məktəb qutarsın. Amma mən musiqi savadım yoxdur. Peşəkar bəstəkar diplomu deyək ki, yoxdur. Rəhmət Tağıyev qutarmamışdı ki. Habil Əliyev, Arif Babayev, yəni qutarmadılar ki. O, bitir istedatdır. Məsələn, siz Beatles, Abba, Boniem dinləyə-dinləyə özünüz muğamla məşğul olurdunuz. Heç meyil etmədiniz ki, gedim elə estradanı öyrənim. Mən bütün Bakı kətlərində mən trio üçlük, mən toya gelmişim əlimdə qabaq. Qabaqları mən muğam oxurdum 74-cə. Sonra mən fikirləşdim ki, bu muğam hər millətə də çatmır. Ona görə mən o nəğmələrə keçdim ki, mən yeni müasir o ritimlərlə, yeni alətlərlə, o boynuma, abbiyə, nəmən, ləbiyona, bütün yadlara qulaq asırdım. Rüya manısı yaradandan sonra yazdım, kölgəm qədəri yazdım. Bir yenilik, yeni ritimdə, yeni avas olsun, yenilik olsun. Həm musiqi bəstələdiniz, həm də bəzən sözlər də yazdınız. Qaranfil güllər kimi məsələn. O söz, mən şair deyirəm, xahiş edirəm sana, elə belə də... Yox, mən şair demədim, bax, yəni... Elə belə maniyyə uyğun olan bəzi şeylər zatlar. Amma mən şair deyirəm, şair çox ağır şeydir. Nəhmətli müəllim, o Qərənfil Güllər mahnısının mətnindən istəyirdim iki bənd deyəsiz, sonra o mahnıya keçək, olarmı? Eşkinlə odlanıb, hey yanan köylü. Gecələr sızlar, yata bilmirəm. Sənin gətirdiyin qərənfil güllər güldəndə quruyub, ata bilmirəm. Yeah, you
sən eşkinə İnanım səni Götünəm ödümə Sənə bağlayım Dodağın əsinəndə Bir iz görəndə Necə saxta eşkinə Gönül bağlayır Dodağında sinirli Bir iz görenle Necə saxta yeşkine Gönül bağlayır Dodağında sinirli Bir iz görenle Necə saxta yeşkine Gönül bağlayır Bəstələyərkən və yaxud onları orkestrləşdirərkən, deyək, ansambl üçün hər alətin öz partiyasını yazarkən kiminləsə məsləhətləşirdiniz? Kimsə sizə musiqi sarıdan kömək eləyirdimi? Yox, heç kəs kömək eləyir, amma məşq eləyəndə ansambl hər birinə, məsələn, mən deyirdim ki, burada necə giriş vermək olar? Aha. Mən bir dəfə, sən müşfiqin yanında qalqına sənə qurban, bu manını oxuyurdum. Bu Ələkbər Tağıyevdir rəhməti. Bu birbaşa başlayır dambara bam bam bara bara. Amma mən istəmədim ki bunu birbaşa deyəm. Məşqdə 2 saat tapa bilmədilər. Bir giriş. Dedim tapa bilməzsə, dedim onda belə bir giriş var.
da ra ra ray ra ra ray ra ra ray ra ra da ra ra ray ra ra ray ra ra ram dam bara bam bam bara bara bana bu geldi. O geldi yerine oturdu. Hem de ayrıldı. Sonra değilsen yanında kalacağım ben. Boşluk var burada. Kalacağım ben. Gerek cevap gelsin. O boşluk dolsun. Başka bestekarlarla emektaşlık eləmişsiniz. Yani bestekar mahnıları okumuşsunuz. Mesela Qatır Mehmet filminde ben okumuşam etmez miydim? Cahangir Cahangirov. İrəhməti Gəlsən Dadaşov. Ben dedi ki sen aparacağım. Cahangir Cahangirov filan. Tüküm biz oldu ki. Yani Cahangir Mehmet'de benim rehberim olup filanımı oynadı. Bu da Şövket Hanım'dan bir blokta olurdu. Cahangir Gül'e giden de bir limeni yani balkondu böyle uzun. Şövket Hanım çıktı. Beni gördü Ersen'le. Dedi ay Ersen Nimettin. Xeyir ola Nimettin'i getirmedi. Dedi Cahangir çağırtırım. Hiç kayıtlı dala ki beni Cahangir Cahangirov tapşırsın. Cahangir Cahangirov'u etmez miydim? Mazun okuyordum. Bu okuyordu. 5-6 defa çaldım o yani Royal'da. Dedi okuyabilirsen dedim ya. Bu okuyordu. Ey yar olsaydı tercih eşki yar etmez miydim? Dam, dam. Ben kola asana sonra dedi okuyabilirsen dedim ya. Ben başladım özüm kimi. Okumağa. Eğli yar olsaydı tergi eşki yar etmez miydim? Tamam. Dedi Ehsen bu okusun biraz değişir melodiyanı. Ama yakışıdır. Sabah gelirip bunu mütlək yazırıq. Öyle sabah da gitti. Qatır Mehmet'de olan mahallar namsın bana örgətli çaldı. Oxudum, sapata getdik, onu yazdılar. Deyirlər ki, Əfrasiyab Ədəlbəyli sizi hətta opera səhnəsinə belə təklif edib. 68-ci ildə. Mən Seyqəl Zabıl oxuyurdum. O vaxtı Allah rəhmətinə Teymur Mustafayev də Zabıl Seyqəl oxuyurdu. O Zabıl Seyqəl dedilər, Teymura dedilər ki, sən oxuma. Onu İmişlidən gələn bir cavan oğlan var, o oxuyacaq. Və dəvət elədilər Əfrasiyab Ədəlbəyli operaya. Mən getmədim operaya. 2 il keçən sonra gəldim filarmoniya hazır bir müğənni kimi. Biz 70-ci illərdə hələ ki söhbəti saxlayırıq. Çünki mən sizdən istəyirəm 2 musiqi, 2 mahnı xahiş edeyim. Biri sözlərini dinləyərkən həqiqətən sözlərin ağırlığı var və siz də o sözləri öz bəstələdiyiniz musiqi ilə çox maraqlı şəkildə ifadə eləmişsiniz. Səni unutmaqdan ötürü? Cabir Nevruzun sözləri. Cabir Nevruzun sözləri. Musiqisi mənədir. Bir günler dedi ki, bu sözlere musiqi yaz. Dedim, Cavid müəllim, ben yazam mənim. Dedi, niye? Dedim, Oxtay müəllim elə musiqiler yazıb ki, sizin sözlerinizde tarixdir, dedim. Ayıbdır, dedim, mən sizin sözünü götürüm, mən musiqi yazım. Dedi, sən yaz. Dedim, onda bir şərtlə. Əgər Oxtay Kazımın xoşuna gələrsə, bəyənərsə, verərik bu mahnını. Yazdım o musiqini. Cabir apardı Oxtay'ı gösterdi. Oxtay çok hoşuna geldi. Sonra Oxtay çağırdı beni. O senli günlerimi. Dedi sen oku günahımını. Ben okudum. Birinci zahır sonra da ben okumuşam. Bəs gel görüşe mahnısı necəydi? O 6-8'iydi. Aha. Bile de sözü de indi geldi. Böyle musiqi yazdım. Yaxşı. 2 mahnı ardarda. Təqdimatsız danışmadan yalnız Nimettin Musayevin səsini dinləyəcəyik. 2 mahnından sonra biz yenə mütləq danışacağız. Çok, çok güzel. Buyurun. Thank you.
çözülme ağrılara, acılara tahrip edilen şeytandan ümidim uğran, iblise hitap edilen yüreğimin alkanını döndürüp şerab edilen, aşıma çekip içine seni unutmadan ötürü arzumu kesip içine seni unutmadan ötürü. Bye.
Sizdən istəyirlər bugün oxumağa, yoxsa elə özləri götürüb oxuyurlar, etiraz edirlər? Yox, yox, özləri oxuyurlar, götürüb oxuyurlar. Deyirəm, sözlərin düz oxuyun. Aha, əsas. Melodiyada quruq qoymayın. Qrup taxırlar, öz aranjim aşıq, özündən bir iş düzəldir. Damla mənim mahnım olmuşdu, səni unutmaqdan ötürü. Aha. Bir gün, beş gün, üç gün, bir gün toyda rastlaşırsınız, dedim, Damla, niyə oxumursan onu? Dedi, Niyəmətli müəllim, mən oxumuşam, pis sözlər yazıblar. Dedim, bilirsən niyə yazıblar? Sən aranjim aşıq. O melodiyanı qəmbər qulu eləyib qoyub ora. Orada melodiya yoxdur. Amma sən dedim, çox gözəl ifa, həqiqətən var, ifaçılıq qabiliyyəti var. Özü də yüksək mədəniyyətli olan bir xanımdır. Böyük kişi bilən bir xanımdır. O arenjmançıq onu əyib. Rock eləyib, rock. Rock da ki, o, bilinmir. Bir dənə nəqarəti bilinir ki, ha canım, ha, bu oxuyub burada. Gülüm harada qalmışsanı Rəsul Əfəndiyevdə oxuyub. Bugün elə bir məclis yoxdur ki, orada oxunmasın. Şəxsən sizin bəyəndiyiniz bir versiya varmı? Hamısı oxuyur, özünə məxsus oxuyur. Niyəmətdin Musayevin bəstəsi olan neçə mahnısı var? Yüzdən çox olar. Hamısını oxumusunuz? Oxumuşam. Niyəmətdin müəllim, unut mahnısından da istəyirəm bir danışasınız. Ha, sözləri Telli xanım Pənah qızının. Çox gözəl şeiriyyət. Ha, biz sözə musiqi yazılanda yaxşı olur. Gəlin baxaq görə necə olur. Olar.
çiçektim, mən dalı yedim, seni öpər bir canım. Sen bu eşkiden məstidim, mən sevmeysiz yârem. Unut beni, unut daha, mən de bir mağdur bil. Unut beni, çayın yuxunun nizamladığını bilənlər var. Üstəlik onu da deyim ki, çay ümumiyyətlə stres və depressiya hormonlarının yaranmasını qarşısına alır. Xüsusilə, əgər bu Berga Dream çayıdırsa, o zaman əmin ola bilərsiniz ki, stres və depressiya sizdən yan keçəcək. Alma, limon otu, itburnu və peyğəmbər çiçəyi ilə zəngin olan Berga Dream elə ilk qurtumdan sizin əhvalınızı dəyişəcək və sizi çox sakit eləyəcək. Bu çayı elə siz qurtumlayan kimi bütün o gözəl xəyallarınızın yavaş-yavaş həyata keçdiyini təsəvvür eləyəcəksiniz. Nuş olsun. Çay
sənayesində sınaqçı, yəni degustator peşəsinin nə qədər yüksək qiymətləndirildiyini bilirsiniz. Bax, sınaqçı dediyimiz həmin insan mükəmməl görmə qabiliyyətinə, dad və qoxu hissiyatına sahib olmalıdır. Siz də Burger Enjoy çayını içərkən özünüzü bax elə həmin o sınaqçı kimi hiss eləyəcəksiniz. Bu çayın hər qurtumundakı heyva, limon otu və portağal qabığının o incə dadını hiss etməmə mümkün deyil. Burger Enjoy çayı ilə həyatın dadını çıxarmaq indi daha ləzzətli olacaq. Nuş olsun! Bu sənətdir, yaradıcılıqdır, elə bir dəyərli, elə bir meyyardır ki, bəzən irsən keçir. Kimdənsə, məsələn, bəlkə sizə keçib ailədə olan bir istidatlı insan olub, yaradıcılıq, eşqi olan bir insan olub, sizə keçib, sizdən kimə keçib? Sizin nəsildən, deyək ki, hamımızın tanıdığımız və çox sevdiyimiz Cabbar Musayev, sizin Musa qardaşınızın Musayev. Oğlu Musa Musayev. Bəs öz övladlarınıza var mı? Yox, elə belə cümzümə tanıdlar görür, musiqi duyumlar var, amma bu sahəyə xidmət yox. Siz istəməmişsiniz, yoxsa onlarda heç özünü bir uzə vermişsiniz? Əvvələ mən istəməmişəm. Bu ağır sənətdə bura gəlməklərini istəməzdim. Mən oğlum qutarıb, hüququ qutarıb. Qızlarım da ikisi də ingilis dillidir. Üstü qutarıblar. Hamısına gözəl təhsil vermişsiniz. Nəvələrim Nəvələr? Çox gözəl talantları var. İndi gəlib Nuray desələr. Nuray da, Türkan'dır. Bunlar o oxuyurlar. Ondan sonra İbrahim deyil. Bu zümzümə eləyir Güneylin olan. Allah saxlasın hamısına. İndi gəlib hansısa biri deyir ki, baba, mən də müğənni olacağım. Çalışaram ki, o zəhmətə girməsin. Mən duyumladam, mən o qədər ürəyim ağrıyıb ki, bu sənətdə. Haqsızlıqla arzatlara mən həmişə baxmışam, görmüşəm ki, qruplaşmalı arzatlar var, hər tərəf özünkini çəkmək var. Düzdür, hamının hər şeydən razı olduğu bir dönəm, bir quruluş yoxdur. Hər kəsin özünə görə bir həyəcanı var, nigarancılığı var. Amma yaradıcı insanların bir xoşbəxtliyi var. Onlar nəyəsə narazı olanda, nəyəsə bir etirazı olanda onu yaradıcılığı ilə bildirir. Musiqisi ilə, şeyli ilə, çoxdur. Çünki həssaslar çox, ona görə də mütlə bildirəcək. Ya da şair, məsələn, Məmməd Araz bildirəcək dünya sənin, dünya mənim, dünya heç kimin. Niyamədin Musayev də həyatının, belə deyək, bir çətin dönəmində buna musiqi bəstələyəcək. Yəni, nə inirsən elə, nə boyda olursan ol, axırı bu dünya heç kimindir. Çox sevilən bir mahnı oldu. 86-cı ildə yazılıb o mahnı. Mənlə yaşıddım. Həsən, sizlə yaşıddınız, çox gözəl. Çox. Siz uzun yaşayasınız. Təşəkkür edirəm. Mahnı da uzun yaşayacaq. Ul Öndər tərəfindən qiymətləndirilib sevindim. Çox sevirdi o mahnını. Hə, sevirdi. Gedəndə mən maşından, balacam körpələr başqa maşından mənə göstərirlər ki, oxuyan o Niyamətdin gedir. Balacalar atalarına, analarına göstərirlər. Siz hələ də maşın idarə edirsiniz. Hə. Deyirlər, yaxşı maşını sürürsünüz. Hə, də bütdür ki, və sürməyim. Yox, bilmirəm ki, biz sürürüksə siz niyə sürürsünüz? Niyamədin mənim, yox, mən eşitmişdim sizin yaxşı maşın idarə etməyiniz haqqında. Çox gözəl. Maşın sürmənin özündə də böyük bir mədəniyyət var. Doğru. Əgər sən eqaistsənsə, qanunlara tabu olmursansa, başqalarına da əziyyət verərsən. Siz qanun qayda ilə idarə edin? Qanun qayda ilə, həmişə. Sürət həddini aşmırsınız? Yox. Başqalarına da yol verirsiniz? Hə, başqalarına. Xanım sürücülərə bəs? Əksinə, o propka yaranan vaxtı. Mən verilişə gələndə, görürlər də, geyimdəyəm mən, baxırlar, saxlayırlar, mənə yol verirlər. O zaman bütün Niyamədin Musayev sevənlər üçün, dünya sənin, dünya mənim, dünya heç kimin. Bugün səsləndirməsə günah olar. Thank you.
Məktəbdə oxuyurduq aşağı siniflərdə və sizin müəllifi olduğunuz bir mahnını əzbərlədirdilər bizə. Talandı torpağımız mahnısı. Biz onu müxtəlif tədbirlər üçün hazırlayırdıq. Xocalı soyqırımının il dönümünə hazırlayırdıq. İşğal günlərinə hazırlayırdıq. Çox acı, çox belə çətin və mahnının hüznü, mahnının kədəri o qədər ağır idi ki. 95-ci də Nijni Novqorodda mən bir Mamed var. Xeyriyyəçidir, deməli, Azərbaycan diasporunun cəmiyyətinin sədridir. O dəvət eləmişdi, böyük bir məclis idi, böyük. Bütün Nijni Novqorodda olan ziyalılar zadlar operada konsert edir. Aha. Birinci hissədə Arif Məlikovun Məhəbbət yadı, o verilirdi. İkinci hissədə mənə görə, mənim konsertimdə mən bağlayırdım. O vaxtda onu, deməli, Allah rəhmət etsin, Tahir Vəlivlə, Nailə Muradxanlı, ASTV-nin rejissorlarıdır, onlar onu klip eləmişlərdi. Qaçqınlar, köçkünlər, ayaq yalın, baş açıq. O nağməni mən oxudum, operanın direktoru Anna Dimitrovna ağladı. Ürəyim parçalayan bir nəğmədir o. Sözləri Bəxtiyar Vahabzadənin. Doğrudur. İndiki zamanı baxıram, qürurumuz qayıtdı bizim. Elə bax, istəyirdim ki, biz verilişimizin sonunda, Niyamədin müəllim, siz o həvəslə yazdığınız, bizim də haqqında bu qədər qürurla danışdığımız Qarabağımızı Zəngəzora öz mahallarınızla vəsf edəsiniz. Amma biz istəmirik əli boş sizi buradan yola salaq. Siz ki, bizə bu qədər qəşəng mahnılar, nəğmələr, səmimi söhbətlər hədiyə etdiniz. Onunla müqayisə olunmasa belə sponsorumuzdan sizə bir çay hədiyəsi var. Onu sizə təqdim edeyim. Yəqin ki, Röya ansamblinin üzvləri ilə bərabər, çox sağ olun. Məşqləriniz zamanı bərabər dəmləyib içəcəksiniz. Çox gözəl. Nuş olsun sizə, Niyamədin müəllim. Bundan gözəl hədiyə nə ola bilər? Səsiniz hər zaman gəlsin. Allah sizə möhkəm can sağlığı, uzun ömür bəxş eləsin. Biz sizin söhbətlərinizdən zövq alaq, mahnılarınızdan, nəğmələrinizdən zövq alaq. Danışılası mövzular çox qaldı. Ümidvaram ki, biz yenə görüşəcəyik. Çox sağ olun. Var olun. Mən də təşəkkür edirəm siz bütün kollektivizə. Təşəkkür edirəm. Ki, mənim nəğmələrimi də arada o bir veriliş var sizə. Orada göstərirlər ki, musiqili bir verilişdir. Bəli, bəli. Təşəkkürü bildirirəm hər birinizə. Minnətdaram. Sizin diqqətinizə görə. Niyamədin Musayevin ifasında iki nəğmə ilə bitirəcəyik bugünkü görüşümüzü. Qarabağdan, Zəngəzurdan bəhs eləyən iki mahnı hədiyə eləyəcək bizə gözəl sənətkarımız. Bəli, Qarabağımızı və Zəngəzurumuzu bir daha Niyamədin Musayevin səsi ilə hələlik indiki anda virtual da olsa, xəyalən də olsa gəzəcəyik. Biz bugün musiqidən danışdıq, musiqi eşitdik. Əslində, hər şey dəyişir, dövr dəyişir. Zəmanə dəyişir, trendlər dəyişir. Dəyişməyən sənətdir, sənətkarlıqdır. Gəlin, sadəcə o sənətkarlığı bizə əmanət edənlərdən müğayət olaq. Vaxtı gələndə görüşəcəyik özünüzdən. Müğayət olun. Sağ olun. Müzik
İntikam almaya gazabım daştı.
musiqini şahat yar. Qadım Şuşay torpağını üzüyünün qaşıdı yar. Qadım Şuşay torpağını üzüyünün qaşıdı yar. Sen güzelliğin.